Azərqaz İstehsalat Birliği soyuq hava kütləsindən qorunmaq üçün abonentlərin kombilərdən, digər qızdırıcılardan istifadə edərkən yarana biləcək təhlükə ilə bağlı xəbərdarlıq edib. Bəzi siqnallar bizə gəlib çatdırır ki, adamlar öz evlərini soyuq hava kütləsindən qorunmaq üçün kombilərdən, digər qızdırıcılardan və yaxud ki, həmin evlərində həmin o dediyim, saydığım istilik cihazları olmadığından və yaxud da zəif işlədiyindən gücü verirlər qaz filtrlərinin, qaz peçlərinin, o dörd gözlü qazların da yandırılmasına. Və bu da təbii ki, çox böyük təhlükə mənbəyidir. Bilirsiniz ki, insanlar yatdığı halda həmin o qaz filtrlərini yanlı qoya bilməzlər. Çünki istənilən halda, istənilən tutaq ki, ən azından bizim fəaliyyətimizlə bağlı olmasın. Təbii fəlakət nəticəsində həmin ərazinin qazı kəsilə bilər, yenidən hər hansı bir formada qaz sıza bilər. Bu sızma partlayışa və insan ölümünə gətirib çıxara bilər. Bu baxımdan qaz filtrlərinin yanlı olaraq istifadəsi ümumiyyətlə doğru deyil, düzgün deyil. Fövqəladə Hallar Nazirliyi də əhaliyə bir daha müraciət edərək müvafiq təhlükəsizlik qaydalarına ciddi riayət etməyə çağırıb. Müraciətdə əsas məqamlardan biri yanğın təhlükəsizliyi qaydaları idi ki, bu cür soyuq havalarda, şaxtalı havalarda, evlərdə, xüsusən fərdi mənzillərdə qızdırıcı cihazlar istifadəsi zamanı elektrik şəbəkələri həddən artıq çox yüklənir, qazla işləyən qızdırıcı cihazlarda dəm qazı təhlükəsi yaranır. Bununla bağlı xüsusi diqqətli olmaq lazımdır. Qeyri-standart qustar üsulla hazırlanmış qızdırıcı cihazlardan istifadə etmək olmaz. Cihazların istifadəsi zamanı istehsalçının təlimatlarına uyğunluğu mütləq şəkildə diqqətdə saxlanılmalıdır. Bundan başqa bu cür qızdırıcı cihazların quraşdırılması mütəxəssislərə etibar edilməlidir. Sözsüz ki, ilk öncə yanğın təhlükəsizliyi baxımından bu şeylərə diqqət etmək vacibdir. Xüsusən bölgələrimizdə, dağlıq ərazidə müəyyən hərəkət marşrutu ilə hərəkət edərkən, əsasən dağ yamaçlarında, daha çətin keçilən yerlərdə qadağan edici və xəbərdar edici nişanların tələblərinə əməl olunmalıdır. Nəqliyyat vasitəsi ilə yola çıxarkən texniki göstəricilərin mövsümə uyğunluğu mütləq şəkildə nəzərdən keçirilməlidir. Yanacaqla tam təmin olunmalıdır ki, hər hansı bir çətin vəziyyətdə qaldıqda, yəni mühərriki işlək vəziyyətdə saxlamaqla xilas edicilərin gəlişini gözləmək mümkün olsun. Həmçinin Azəristilik Təchizat Açıq Səhmdar Cəmiyyəti hava ilə bağlı gücləndirilmiş iş rejiminə keçib, abonentlərini fasiləsiz və keyfiyyətli istiliyi ilə təmin edib. Hava şəraitinin kəskin soyulmasına baxmayaraq, heç bir ciddi problem ortaya çıxmayıb və mövcud problemlərlə əlaqədar edilən müraciətlər də dərhal araşdırılır və əməkdaşlarımız problemi aradan qaldırırlar. Bir daha qeyd etmək istərdim ki, çağrı mərkəzimiz 24 saat işləyir, müraciətləri qəbul edir və dərhal əməkdaşlarımız hadisə yerinə gedərək məsələni araşdırıb müvafiq köməklik göstərirlər. Hazırda balansımızda olan 564 qazanxananın hamısı fəaliyyət göstərir və balansımızda olan bütün yaşayış və qeyri-yaşayış binalarının istiliklə təminatı həyata keçirilir. Qeyd edək ki, yağıntılı və qeyri-sabit hava yanvarın 12-sinə kimi davam edəcək.